Narsizm bir spektrdir. Yəni bir insan ya narsistdir, ya narsist deyil kimi bir şey deyil. Ağır narsistik bir insanla bir yerdəsinizsə, bizim bu sadaladığımız vəziyyətləri daha çox yaşayırsınız və bunun emosional əziyyətini daha çox çəkirsiniz. Bir toksik münasibət içində özünüzü hiss edirsiniz. Öncəliklə bilməlisiniz ki, narsistik manipulyasiyaları bilmək sizə bir güc verir. Artıq narsistin silahını bilirsiniz və onu sizə qarşı istifadə etdiyində qarşı texnikanı bilmiş olursunuz. Burada ən çox deyək ki, sizi günahlandırma, hadisənin mövzunu dəyişdirib, başqa yönə gətirmək, emosional duyğu sömürüsü eləmə, gaslighting eləmə, yəni siz eləmədiyiniz bir şeylə günahlandırma kimi mübahisələrdə sürəkli haqlı çıxmağa çalışma kimi vəziyyətlərdə siz artıq bilməlisiniz ki, bu mübahisələrə girməyin sizin üçün heç bir faydası yoxdur və girsəniz uduzacaqsınız. Ona görə bunlardan birinci növbədə qaçınacaqsınız. İkinci növbədə isə daha çox səmimiyyət yaratmaq üçün nə etmək lazımdır? Burada ən yaxşı silah odur ki, onu da bu vəziyyətlə üzləşdirəsiniz. Yəni bu şeyləri istifadə etməyinin səbəbi, bu texnikaları istifadə etməyinin səbəbi onun iç güvənsizliyidir. Narsistlik içində çox həssas və qırılgan bir uşaq kimi fikirləşməyiniz lazımdır. Ona görə də ona davranarkən daha yumşaq, daha dəstəkləyici davranış əslində sizə plus olacaq. Halbuki o vəziyyətlərdən sonra çox aqressiya, əsəb hiss elədiyiniz üçün bunu eləmək də çətindir. Amma bilməlisiniz ki, yanaşmada qarşı günahlandırmanın heç bir effekti yoxdur. Tam tərsinə, sən bunları eləmə səbəblərini mən başa düşürəm. Başa düşürəm ki, belə hiss edirsən şəklində empatik yanaşmalar sizi narsistə qarşı irəli atar.